Sabahınız hayır, sabahınız hayır. Burada hazırlık prosesi de ona göre belli oldu. Üzürlü sayın. Yani biz hazırda 20 sayılı Mektep Liseyi kompleksindeyik. Burada Mektəblinin dostu layihəsinin 5 illiyinə həsr olunmuş tədbir həyata keçiriləcək. Tədbir hələ başlamayıb, hazırlıq prosesi də gördüyünüz kimi biz də elə o hazırlıq prosesində istədik ki, məlumatlandıraq tamaşaçıları ki, bu layihə ilə bağlı bugün burada hansı tədbir keçirilir. Tədbir barədə məlumatı bizə verəcək Mektəblinin dostu layihəsinin PR meneceri Nərgiz xanım Kərimova. Kərimova, sizə səhv eləmirəmsə. Nərgiz xanım, sabahınız xeyir olsun. Xeyir olsun. Niyə toplaşmışıq burada və bugün nə gözlənir? Mən də hər kəsi salamlayıram. Sizin də qeyd elədiyiniz kimi bugün Mektəblinin dostu layihəsinin 5 illiyinə həsr olunan tədbir üçün yığışmışıq və onu qeyd edeyim ki, bugün burada Təhsil Naziri cənab Emin Əmrullayev iştirak eləyəcək və bununla yanaşı daim bizə dəstək olan, biz bu layihəyə başlayandan bizimlə birgə dəstək olan qonaqlarımız iştirak eləyəcəklər və qeyd edeyim ki, Mektəblinin dostu layihəsi 226 ümumi təhsil müəssisəsində fəaliyyət göstərir. 186 Bakı, 20 Sumqayıt və 20 Abşeron rayonunda. Amma başlayanda deyəsən bizim aparıcımız Nərmin də qeyd etdi ki, 30 məktəblə başlamışıq. Bəli, biz başlayanda 2016-cı ildə 30 ümumi təhsil müəssisəsindən başlamışdıq və hazırda sayımız artıb və 226 məktəbdə varıq və hazırda siz görürsünüz bizim Mektəblinin dostlarını. Qeyd edeyim ki, burada bugün Bakı, Abşeron və Sumqayıt belədiyə şəhərində olan əməkdaşlarımız təltif olunacaqlar və 130-a yaxın əməkdaşımız var hazırda burada. Onlar niyyət göstərdiklərinə görə, xüsusi təşəbbüskarlıq göstərdiklərinə görə bugün təltif olunacaqlar. Bəli, burada dedi ki, 130-a yaxın Mektəblinin dostu toplaşıb bugün. Onların hər biri mükafatlandırılacaq yoxsa? Bəli, burada olan bütün əməkdaşlarımız bugün təltif olunacaqlar hamısı. Və layihə əhatə eləyir Bakı, Sumqayıt, Abşeron ərazisini. Buradakı Mektəblinin dostları da elə 3 bölgədə yerləşən məktəblərdən gələnlər. Bəli, bəli, hər 3 bölgədə olan əməkdaşlarımız bugün burada təltif olunacaqlar. Nərgiz xanım, bir məlumatı da istəyərdik, öyrənək, daha doğrusu bunu bir anons xarakterində verə bilərik. Sıralarınızın artması gözlənilirmi, nəzərdə tutulubmu? Mən onu qeyd edeyim ki, biz hazırda 226 məktəbdə varıq və olmayan məktəblərdə biz hər dəfə məsələn, bu sualla qarşılaşırıq ki, biz istərdik Mektəblinin dostu bütün məktəbləri əhatə eləsin. Amma hazırda bunu demək real səslənməyəcək, zaman göstərəcək bunu. Biz ümid edirik ki, bütün məktəbləri əhatə eləyə biləcək. Təşəkkür edirik və uğurlar arzulayırıq. Saat 10 tamamda başlayır tədbir. Bəli, saat 10 tamamda tədbir başlayacaq. İstərdiyim bir məqama da xüsusi diqqət yetirəsiniz ki, burada tədbir pandemiyanın şərtlərinə və qaydalarına əməl olunaraq həyata keçirilir. Elə masalardan da gördüyünüz kimi bir masadan bir əyləşib gənclər, Mektəblinin dostları tibbi maskalarda əyləşiblər. Tibbi maskalardan istifadə olunur və zalın ümumi tutumuna uyğun Mektəblinin dostları burada toplaşıb. Onlardan 5 nəfər təşkilat komitəsindədir. Digər o 130 nəfərin içərisində qalan digərləri isə Mektəblinin dostlarıdır ki, burada əyləşib, öz adları qeyd edilən sıralarda əyləşib tədbirin başlamasını və mükafatlandırılma mərasimini gözləyirlər. Bizdən hələlik bu qədər. Buyurun, söz sizdədir.